Çin'in en iri şehirlerinden olan Şanghay'da Azerbaycan'ın turizm potansiyelinin təqdimatı oldu. Çin'in aparıcı turizm şirketlerinin nümayəndələrinin iştirak etdikləri tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, mədəni irsi, rəngarəng təbiəti, qədim və müasir memarlığı olan Azərbaycanın yüzillər ərzində İpək yolu üzərində ticarət və mədəniyyət körpüsü rolunu oynadığını, bu tarixi irsin müasir dövrdə ölkəmizin turizm potensialını zənginləşdirdiyini dedi. Bildirdi ki, son illər Azərbaycanda turizm sənayesi böyük inkişaf yolu keçib, turizm xidmətlərinin yüksəldilməsi istiqamətində əhəmiyyətli işlər görülüb. Nəticədə ölkəmiz dünyanın müxtəlif bölgələrindən olan səyahətçilərin populyar turizm məntəqəsinə çevrilib. Fuad Nağıyev ölkəmizə Çindən daha çox turistin cəlb olunması məqsədilə agentliyin yeni konsepsiya hazırladığını, bu çərçivədə Çinli turistlər üçün cəlbedici və uyğun şəraitin təmin olunacağını dedi. Çin bazarı bizim üçün, Azərbaycan üçün çox önəmlidir. Nəinki bizim üçün, bütün dünya mübahisə aparır ki, daha çox Çin turistləri cəlb eləsinlər və dəvət eləsinlər öz ölkələrinə. Bizdə yaxşı artım var, çünki əgər ötən il cəmi 3000 nəfər adam Çindən Azərbaycana gəlmişdir, səfərə gəlmişdilər. Bu il demək olar ki, noyabrə qədər 21 minə qədər adam, artıq o turistlər gəliblər Çin dövlətindən. Bu tədbir bir də qeyd eləmək istəyirəm, bir minə silsilə tədbirlərin bir hissəsidir. Biz davam edirik Çin bazarında, müxtəlif şəhərlərində, müxtəlif vilayətlərində road show-lar, müxtəlif sərgilər keçiriləcək, Azərbaycanla bağlı təbliğat kampaniyaları keçiriləcək. Ona görə yaxın bir zamanda biz yəqin ki Azərbaycan və Bakının küçələrində biz daha çox Çin turistləri biz görə biləcəyik. Azərbaycan Turizm Bürosunun baş icraçı direktorunun müavini Cavanşir Bayramov ölkəmizin turizm potensialı, təbiət, tarixi, mədəni, dəniz, sağlamlıq da daxil olmaqla müxtəlif turizm növləri üzrə mövcud şərait və yaradılan infrastruktur barədə məlumat verdi. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin nümayəndələri ölkəmizin milli aviadaşıyıcısı, onun təyyarə parkı, uçuş istiqamətləri haqqında məlumat verdilər. Dekabrın ayının 19-undan Bakıdan birbaşa Pekinə həftədə 2 dəfə olmaqla 2-ci və 7-ci günlər uçuşlarımızı bərpa edirik. Əlavə olaraq 2024-cü ilin 2030-cu ilə qədər Çin Xalq Respublikasına daha da bir neçə istiqamətdə genişlənmək planlaşdırılır. Bunların arasında Chengdu, Şanxay, Guangzhou, Hongzhou şəhərlər var, Vəsiyan şəhərlər var. Bu inanırıq ki, bizim ölkələrimizin arasında turizm və biznes potensialını daha da genişləndirəcək. Tədbirdə Azalın keçirdiyi lotereyanın qalibinə pulsuz Pekin, Bakı, Pekin bileti təqdim edildi. Azərbaycanın turizm potensialını, ölkəmizin təbii gözəlliyini, tarixi mədəni irsini, dadlı mətbəxini əks etdirən video nümayiş olundu. Qeyd edək ki, dünyanın ən böyük turizm bazarı olan Çindən Azərbaycana daha çox turist cəlb olunması üçün 2018-ci ilin dekabrından Çində Azərbaycan Turizm Bürosunun rəsmi nümayəndəliyi fəaliyyət göstərir. 2019-cu ildə Çinin Mədəniyyət və Turizm Nazirliyi ilə Azərbaycan Dövlət Turizm Agentliyi arasında Çinli turistlərin Azərbaycana qrup səfərlərinin sadələşdirilməsi haqqında anlaşma memorandumu imzalanıb. Həmin il Azərbaycan Turizm Bürosu və Çinin tanınmış onlayn səyahət platformaları arasında əməkdaşlığa dair anlaşma memorandumları imzalanıb. Bundan başqa Çin vətəndaşları üçün 2016-cı ilin fevralından etibarən sadələşdirilmiş viza rejiminin tətbiqi, habelə asan viza sisteminin fəaliyyəti Çinli turistlərin Azərbaycana səfər imkanlarını genişləndirir.